Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Paşinyan seçkidə qalib gəldi. Makron xalqa müraciət edəcək. Bələdiyyə sədrləri seçki yolu ilə seçilə bilər. Dekabr tarixində keçirilmiş erkən parlament seçkilərinin nəticələrinə görə hazırki baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanın mənim addımın bloku 70,43% ilə qalib gəlib. Ermənistan Mərkəzi Seçki Komissiyası dekabrın 10-u səhər saat 7:30-ədək ölkə boyu 2010 seçki məntəqəsindən daxil olmuş səsvermə bültenlərinin 100%-ni hesablayıb. 9 dekabr tarixində keçirilmiş erkən parlament seçkilərinin nəticələrinə görə hazırki baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanın mənim addımın bloku 70,43% ilə qalib gəlib. Seçkilərdə ikinci yeri 8,27% ilə çiçəklənən Ermənistan partiyasının lideri Qagik Sarukyan tutub. Edmond Marukyanın lideri olduğu İşıqlı Ermənistan partiyası isə səslərin 6,37%-ni toplamaqla üçüncü olub. Qeyd edək ki, hər iki partiya Nikol Paşinyanın müttəfiqidir. Digər partiyalar isə tələb olunan bariyeri aşa bilməyib. Ali Məhkəmədə jurnalist Rasim Əliyevin ölümündə təqsirləndirilən Samir Mustafayevin barəsindəki hökmdən verilən kassasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Hakim Tahir Kazımovun sədirliyi ilə keçirilən prosesdə qərar elan edilib. Hakimlər kollegiyasının qərarına əsasən Samir Mustafayevin kassasiya şikayəti təmin edilməyib. Ali Məhkəmədə jurnalist Rasim Əliyevin ölümündə təqsirləndirilən Samir Mustafayevin barəsindəki hökmdən verilən kassasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Hakim Tahir Kazımovun sədirliyi ilə keçirilən prosesdə qərar elan edilib. Hakimlər kollegiyasının qərarına əsasən Samir Mustafayevin kassasiya şikayəti təmin edilməyib. Xatırladaq ki, Samir Mustafayev daha əvvəl kassasiya şikayəti versə də sonradan ərizəsini geri götürmüşdü. Qeyd edək ki, Bakı şəhər sakini Rasim Məmmədəlioğlu Əliyev 2015-ci il avqustun 8-də Bakı şəhərinin Bayıl qəsəbəsi ərazisində bir qrup şəxs tərəfindən döyülərək çoxsaylı bədən xəsarətləri ilə kliniki tibbi mərkəzə yerləşdirilib və avqustun 9-da orada vəfat edib. Bununla bağlı Bakı Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü maddəsi ilə cinayət işi başlanıb. Faktla Elşən İsmayılov, Cəmal Məmmədov, Arif Əliyev, Kənan Mədətov və Samir Mustafayev barəsində həbs qəti imkan tədbiri seçilib. O cümlədən Qəbələ klubunun sabiq kapitanı Cavid Hüseynov da Rasim Əliyevin döyülərək qətlə yetirilməsi ilə əlaqədar açılan cinayət işi üzrə şübhəli şəxs qismində saxlanılıb. Bugün, dekabrın 10-da Fransa prezidenti Emmanuel Macron xalqa müraciət edəcək. O, anti-hökumət etirazlarını 4 həftədən çoxdur ölkəni bürümüş zorakılıq dalğasını yatırtmağa çalışır. Bugün dekabrın 10-da Fransa prezidenti Emmanuel Macron xalqa müraciət edəcək. O və administrasiyası anti-hökumət etirazlarını 4 həftədən çoxdur ölkəni bürümüş zorakılıq dalğasını yatırtmağa çalışır. Macronun idarəsi onun axşam saat 8-də Yelisey sarayında çıxış edəcəyini bildirib. Bu nümayişlər başlanandan prezidentin ictimaiyyət qarşısında ilk çıxışıdır. Prezidentin dizel yanacağına vergini artırmaq qərarı etirazlar yaradıb. O qərarın icrasını ertələsə də etirazlar səngimək bilmir. Hökumətin sözcüsü deyib ki, Macronun fransızların ürəklərinə yol tapa biləcəyindən əmindir. Ancaq sözcü həmçinin xəbərdarlıq edib ki, sarı jiletlilər kimi tanınan etirazçıların bütün tələblərini təmin etməyə sehirli çubuq yoxdur. Macron çıxışından öncə həmkarlar ittifaqları və şirkət liderləri ilə görüşməlidir. Maliyyə naziri Bruno Le Maire etirazları və zorakılığı ölkə iqtisadiyyatı üçün fəlakət adlandırıb. Qarşıdan gələn 2019-cu ildə növbəti bələdiyyə seçkiləri ilə bağlı seçki qanunvericiliyinə, seçki məcəlləsinə bəzi dəyişikliklərin edilməsini istəyirik. Bununla bağlı bir neçə dəfə təkliflərimizi, fikirlərimizi səsləndirmişik. Bunu açıqlamasında Millət Vəkili, Hakim, Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzov deyib. Qarşıdan gələn 2019-cu ildə növbəti bələdiyyə seçkiləri ilə bağlı seçki qanunvericiliyinə, seçki məcəlləsinə bəzi dəyişikliklərin edilməsini istəyirik. Bununla bağlı bir neçə dəfə təkliflərimizi, fikirlərimizi səsləndirmişik. Milli Məclisin plenar iclaslarında bir neçə dəfə bu yöndə təkliflərimi söyləmişəm. Bunu açıqlamasında Milli Məclisin Dini Qurumlar və İctimai Birliklər Komitəsinin sədri, Hakim Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Siyavuş Novruzov deyib. O qeyd edib ki, yerli özünü idarə etmə orqanı olan bələdiyyələrlə bağlı bəzi islahatlara, daha doğrusu onlarla əlaqədar seçki məcəlləsinə dəyişikliklərin edilməsinə ciddi ehtiyac var.
Çünki bugün Azərbaycanda bələdiyyələrin və bələdiyyə üzvlərinin sayı həddindən artıq çoxdur. Azərbaycan kimi bir ölkədə bu qədər bələdiyyələrə və bələdiyyə üzvlərinə ehtiyac yoxdur. Heç onların çoxunun nə işlə məşğul olduğu, varlığı, yoxluğu bilinmir. Belə olan halda bu qədər bələdiyyələrə və bələdiyyə üzvlərinə nə ehtiyac var? Ona görə də hesab edir ki, Azərbaycanda bələdiyyələrin və bələdiyyə üzvlərinin sayı azaldılmalıdır. Yəni bununla bağlı seçki məcəlləsinə dəyişiklik edilməlidir. Hesab edirik ki, artıq Azərbaycanda da bələdiyyə sədrləri seçki yolu ilə seçilsin. Yəni bələdiyyə üzvlərinin yox, məhz xalqın, seçicilərin səs verməsi ilə seçilsinlər. Bu yöndə seçki məcəlləsinə dəyişikliklər olunmalıdır. Bunu Siyavuş Novruzov deyib. 5 ilə yaxındır erməni girovluğunda saxlanılan azərbaycanlılar Dilqəm Əskərov və Şahbaz Quliyevin ölkəmizə geri qaytarılması gün keçdikcə müşkilə çevrilir. Şahbaz Quliyevin qardaşı İlham Quliyevin sözlərinə görə 5-6 aydır heç məktub da almırlar. Şəkil və video kimi məlumatlar ümumiyyətlə çatdırılmır. 5 ilə yaxındır erməni girovluğunda saxlanılan azərbaycanlılar Dilqəm Əskərov və Şahbaz Quliyevin ölkəmizə geri qaytarılması gün keçdikcə müşkilə çevrilir. Azərbaycan hökuməti onların qaytarılması üçün bütün vasitələrdən istifadə edir. Hətta Ermənistanda baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyan Azərbaycan tərəfinin hamının hamıya təklifini etdiyini də etiraf edib. Amma nəticə Ermənistan tərəfinin apardığı dırnaqarası siyasət səbəbi ilə dəyişməz olaraq qalır. Ailələrinin Şuşa türməsində saxlanılan Azərbaycanlıların səhhəti ilə bağlı ciddi narahatlıqları var. Yaxınları buna əsas kimi onlardan hər hansı məktub, video, zəng, foto almadıqlarını bildirirlər. Beynəlxalq Qırmızı Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin ictimaiyyətlə əlaqədar şöbəsinin müdiri İlahi Hüseynov bildirib ki, saxlanılan şəxslərlə bağlı məlumatlar ailələrinə mütəmadi olaraq çatdırılır. Stat. Amma bu məlumatlar sırf ailəyə məxsus olduğundan onun hansı növə məxsusluğunu ictimaiyyətə açıqlamırıq. Dilqəm Əskərovun oğlu Kürdoğlu Əskərov deyir ki, bir ildən çoxdur atasından hər hansı məlumat almır. Sonuncu dəfə 2017-ci il noyabrın 1-də atam tərəfindən yazılan məktubu Beynəlxalq Qırmızı Xaç Komitəsinin nümayəndələri mənə təqdim edib. Həmin vaxtdan sonra nəinki foto, video, heç informasiya xarakterli məktub da almamışam. Ancaq şifahi şəkildə yaxşıdır məlumatını almışıq. Ümumiyyətlə, indi atamın xarici görünüşü necədir, təsəvvür belə edə bilmirəm. Şahbaz Quliyevin qardaşı İlham Quliyev təxminən eyni sözləri söyləyib. 5-6 aydır heç məktub da almırıq. Şəkil, video kimi məlumatlar ümumiyyətlə çatdırılmayıb. Bildiyim odur ki, eləcə quru nəfəsləri qalıb, onun da şəklini necə çəksinlər. 2014-cü il iyul ayında əslən Kəlbəcərdən olan Dilqəm Əskərov və Şahbaz Quliyev işğal altında qalan ata-baba yurdlarını ziyarət etmək istəyərkən, Ermənistan silahlı qüvvələri tərəfindən girov götürüblər. Dağlıq Qarabağda Dilqəm Əskərov və Şahbaz Quliyev üzərində məhkəmə qurulub. Məhkəmənin qərarı ilə Dilqəm Əskərov ömürlük, Şahbaz Quliyev isə 22 il müddətinə azadlıqdan məhrum edilib. Onlar Şuşa türməsində saxlanılır. Həmin yerdə daha bir Azərbaycan vətəndaşı Elnur Hüseynzadə də saxlanılır. Bu saatlıq bu qədər. Sağ olun.